Xəstəliyinə görə ömrünün son illərində aktyorluq etməyən məşhur aktyorumuzun kim olduğunu bilirsiniz? Bağışla. Düzdür. Qulluğa sən qoymusan məni. Amma çörəyi onlar verirlər axı mənə. Əksəriyyət onu gəncliyindəki obrazlarından tanıyır. 1943-cü ildə anadan olub, çox erkən uğur qazanmağa başlayıb. 1967-ci ildə çəkilən Dağlarda Döyüş filmində baş rolu məhz ona həvalə ediblər. Bu filmdən sonra ardıcıl olaraq unudulmaz rollara imza atıb. Hətta onun dublyaj etdiyi filmlərdə insanların hafizəsində özünə yer edib. Ancaq bu uğurlu aktyorluq karyerası xəstəlik ucbatından davam edə bilməyib. Deyilənə görə stomatoloqa gedib və dili zədələnib. Bundan sonra həmin zədə xoraya səbəb olub. Bu xəstəliyi 7 il davam edib. Xəstəliyinə görə rollara çəkilməyib və rejissorluq etməyə başlayıb. Sahilsiz gecə Qəzəlxan müəllifi olduğu filmlərdəndir. Şahmər Ələkbərov 1992-ci ildə 48 yaşında dil xərçəngindən vəfat edib. Ruhu şad olsun. Bəs kadrlar hansı filmdən idi?